Bağışlayan ve mehriban Allah'ın adıyla. Salam. Aziz ve hürmetli tamaşaçılar, sizleri sual-cavab verilişinde hoş gördük. Ve sizleri maraqlandıran suallarınızı aşağıda gösterilen elektron ünvanımıza gönderebilirsiniz. İndi isə bu haftanın suallarına müraciət edelim. Birinci sualımız bundan ibarət ki, sual edirlər, bir nəfər müsafirətdə olarsa, yəni səfərə çıxarsa, səfərdən müstəhəb oruc tuta bilər ya yox? Əlbəttə bir nəfər ki, səfərə çıxdığı zaman, əgər müsafir hökmü ona şamil olarsa, 3 gün, 2 gün, 5 gün əgər bir yerdə qalarsa ki, müsafir desələr, müstəhəb oruç tutmaqlığına icazə verilmir. Bütün müştehidlərimizin və alimlərimizin nəzəri budur ki, səfərdə olduğu zaman müsafir gərək müstəhəb orucu tutmasın. İndi isə ikinci sualımıza müraciət edək. İkinci sualımız bundan ibarət ki, sual edirlər, cəmaat namazında hansı yerlərdə cəmaat namazına qoşulmaq olar? Əlbəttə, cəmaat namazı ümumiyyətlə müstəhəb bir namazdır və cəmaat namazına qoşulmaqlığın, qılmaqlığın da özünün fəziləti var. Amma qaldı necə namaza qoşulmaq barəsində bir neçə dənə yerdə icazə verilir ki, biz cəmaat namazına qoşulaq. Məsələn, birinci hal bundan ibarətdir ki, qiyam halında əgər olarlarsa, cəmaat namaz qılırsa və imam cəmaat iki qabaqda duran namaza başlayıblarsa, qiyam halındadırlarsa, insan qiyam halında eləyə bilər, qoşulsun. İkinci yer qunut halındadır ki, qunut halında əgər olarlarsa, eləyə bilər insan qunut halında cəmaat namazına qoşulsun. Üçüncü yer ruku halındadır ki, əgər cəmaat rukudadırsa, insan təzə yeni gəlib məscidə daxil olarsa, görsə rukudadırlar, eləyə bilər cəmaat namazına qoşulsun. Hətta axırıncı rəkəti olsa belə. Bəs cəmaat namazına qoşulmaqlıq, əlbəttə, ya niyyət vaxtıdır ki, cəmaat namazıyla birlikdə imam cəmaat niyyət elədiyindən sonra sən də niyyəti eləyib cəmaat namazı qılırsan. İkinci halın niyyəti başlayıblar, həm surə, yəni birinci və yaxud ikinci, hər hansı bir rəkətdə olursa olsun, qiyam halındadırsa insan eləyə bilər, qiyam halında namaza qoşulsun. İkinci halı qunut halındadır ki, insan eləyə bilər, cəmaat namazına qoşulsun. Və üçüncü halı ruku halındadır. Rukuya gedib, rukunun zikrini oxuduğu zaman eləyə bilər, insan cəmaat namazına qoşulsun. İndi isə üçüncü sualımıza müraciət edək. Üçüncü sualımız bizdən sual eləyirlər ki, imam cəmaatın, yəni cəmaat namazı qılan şəxsin ki, özünün şərtləri var, ədalət orada şərtdir və ədalət nəyə deyilir? Bəli, bildiyimiz kimi cəmaat namazı qılanın, yəni imam cəmaatın, yəni pişi namazın özünün şərtləri var, o şərtlərdən də biri ədalətdir və ədalətli olmalığı da şərtdən hesab olunur. O iki qaldı. Ədalət yəninə, əlbəttə mümkündür ədalətin özünün bir çox mənaları var və bir çox yerlərdə münasib mənalarda istifadə olunur. O ki, qaldı bir nəfər piş namaz ya imam cəmaat ki, cəmaat namazı təşkil edir və cəmaat namazı qıldırır, o insanda ədalət şərtdir və ədalətin mənası, yəni həqləri zay eləməməliydi. Yəni, daha dəqiqdirsə, günah eləməməliydi. Çünki günah eləməliyin özü də nədir? Ədalətsizliyidir. Çünki ədalətin tərifində həmişə demişik və bilirik ki, və buyururlar ki, ədalət, yəni hər bir şeyi öz yerinə qoyan. Bəs ədalət imam cəmaatda da piş namaz iki durur, o ədalətə riayət eləməli şərtdir və ədalət dedikdə məqsəd günah eləməməliyik və başqasının həqqini zay eləməməliyik və insanların həqqindən təcavüz eləməməliydi. Yəni, çox xülasa bir şəkildə desək, hər bir şeyi öz yerinə qoymaqdır ki, başqasının həqqini zay eləməsin, başqasının haqqına girməsin, töhmət vurmasın, yalan danışmasın. Ümumiyyətlə, günah eləməməliyin özü də ədalət deməkdir. Yəni, günah eləyəndə də insan o ədalətin tərifi ki, buyururlar, ədalət, yəni hər bir şeyi, hər bir işi yerinə, hər bir şeyi öz yerinə qoymaqlıqdırsa, Allah buyurur ki, günah eləmə, insana buyurur ki, günah eləmə, Allahın əmrinə tabi ol və Allahın əmrinə tabi olmağın özü ədalət olduğu üçün tabi olmamaqlığın özü nədir? Ədalətsizlikdir. Bəs ədalətin mənası burada şərtdir və mənasını da siz əzizlərə çatdırdım. İndi isə növbəti sualımıza müraciət edək.
Növbəti sualımız bundan ibarətdir ki, bizdən sual edirlər ki, Allah Subhanahu ve Teala niyə Qur'an-ı Kerimdə and içir? Ümumiyyətlə, Allah niyə and içir? Baxın, bəli, Qur'an-ı Kerimdə çoxlu surələrdə və çoxlu ayələrdə var ki, Allah Tebarikə və Teala and içir. Alimlərimiz buyururlar ki, ümumiyyətlə, niyə Allah and içir? Bu özü geniş bir bəhsdir. Bu, bundan ibarətdir ki, Allah'ın and içməyliyi, yəni Qur'an-ı Kerimdə and içməyliyi, birincisi, alimlər buyururlar ki, tüm insanlar adətən ürfdə, insanlar arasında hansısa bir sözü demək və yaxud hansısa bir məsələni çatdırmaq, ümumiyyətlə, insanların arasında bu adət olduğu üçün and içməyliyi, Allah təbarikə və teala da hər nəyi göndərib ürfə görə cəmiyyətin, cəmatın başa düşdüyü tərzdə Allah təbarikə və teala Qur'an-ı Kerimdə də və başqa hədislərdə də, hədis-i qüdsdə də insanların başa düşdüyü tərzdə danışdığı üçün, məsələn, Allah təbarikə və teala and içir. Necə biz and içirik, Allah da and içir. Bu bir məna ki, alimlərimiz buyurlar. İkinci mənası ki, Allah təbarikə və teala'nın and içməyliyində hədəf bundan ibarətdir ki, hər hansı bir əhəmiyyətli bir məsələni çatdırmaq üçün Allah təbarikə və teala and içir. Biz insanlar da bu cürlüyük. Məsələn, hansısa bir əhəmiyyətli bir məsələni, ya hadisəni istəyirik çatdıraq və izah eləyək, insanların o əhəmiyyət verməsi, o məsələyə diqqətinin yönəlməsi və inanması üçün, məsələn, and içirik. Allah təbarikə və teala Qur'an-ı Kerimdə də and içməyliyində hədəf budur. Düzdür, Allah Qur'an-ı Kerimdə bir neçə şəkildə and içir. Allah təbarikə və teala insana da and içir, yaratdıqlarına da and içir, əşyalara da and içir və bu and içməyliyi də hədəf və bu and içməyliyin fəlsəfəsi əhəmiyyətli bir məsələni çatdırmaqlıq üçündür ki, biz insanların diqqətin ta o məsələyə cəlb eləsin. Məsələn, Allah təbarikə və teala Qur'an-ı Kerimdə çox rast gəlmək olar. Məsələn, Allah təbarikə və teala Qur'an-ı Kerimdə buyurur ki, وَالشَّمْسُ وَالضُّحَاهَا وَالْقَمَرِ اِذَا تَلَاهَا. Bu qaydada Allah təbarikə və teala and içə bir neçə dəfə, 10 dəfə ya 11 dəfə and içir, ta gəlir bu mətləbə çatır ki, قَدْ أَفْلَهَ مَنْ زَكَّاهَا. Məsələn, Allahın bu surədə and içməyliyi günəşə, aya və bizim gördüyümüz və bildiyimiz, başa düşdüyümüz şeylərə and içməyliyi də hədəf, fəlsəfəsi bundan ibarətdir ki, Allah istəyir bir mühüm və əhəmiyyətli bir mətləbi çatdırsın ki, o da budur ki, həqiqətən insan özün təmizləyərsə, təzkiyə nəfs eləyərsə, nəfsin təmizləyərsə, nicat əhlidir. Allah istəyir bunun əhəmiyyətli olmalığını çatdırsın, and içir. Və yaxud Allah təbarikə və teala Qur'an-ı Kerimdə məsələn and içir ki, vəttini və zeytun. İncilə və yaxud zeytun and içməkdir. Zahirən diqqət eləsək, görsək, incilə niyə Allah and içir, zeytuna and içir? İncilin özünün əhəmiyyətli olmalığı, məsələn, belə də əhəmiyyətlidir ki, Allah incilə and içir. Amma alimlərimiz buyururlar ki, Allahın buna and içməkliyi, bəlkə Allah istəyir desin ki, yəni o incillikdə qədəm vuran Peyğəmbərə Allah təbarikə və teala istəyir and içsin. Və yaxud o zeytunluqda, zeytunun içində, o ağacların içində gəzən Peyğəmbərə Allah istəyir ki, and içsin. Məsələn, buna misal olaraq Allah təbarikə və teala Qur'an-ı Kerimdə buyurur ki, Lə uqsimu bi həzəl bələd. Allah təbarikə və teala buyurur ki, bir mənası budur ki, mən and içmirəm bir dənə şəhərə. Yəni, bu Məkkə şəhəri iki var, mən bu şəhərə and içmirəm. Bəs niyə and içirəm? Buyurur ki, Və əntə hillu bi həzəl bələd. Çün sən o şəhərdəsən, sən o şəhərdə olduğun üçün mən and içirəm. Bəs baxın, əsl həqiqətdə Allah təbarikə və teala'nın bir şəhərə və yaxud bir torpağa, bir meyviyə and içməkliyində hədəf budur. Allah öz Peyğəmbəri o şəhərdə olduğu üçün Allah o şəhərə and içir. Yəni, o şəhəri əhəmiyyətli və lazımlı eləyən Peyğəmbərdir ki, o Peyğəmbəri görə Allah təbarikə və teala and içir. Və yaxud Allah təbarikə və teala dalınca buyurur ki, və validin və mə vələd. Yəni, and olsun İbrahim Peyğəmbərə, and olsun İsmail Peyğəmbərə, yəni o şəhərdə ki, İbrahim olub, İsmail olub, Allah bu məsələlərə and içir. Allahın and içməkliyinin birincisi bundan ibarətdir ki, Allah and içməkliyi ilə istəyir əhəmiyyətli bir məsələni çatdırsın.
İkinci məsələ budur ki, əhəmiyyətli bir insana Allah təbarik və teala and içir. Nəinki o şəhərə, o şəhəri şəhər eləyən, o şəhəri dirildən, o şəhərin o şəxsiyyətə görə əzəmət tapmasına görə Allah təbarik və teala and içir. Yəni o and içməkliyi deyil ki, Allah buyurur, Lə uqsimu bihazəl bələd və əntəhillu bihazəl bələd və validin və məvvələd. Allah təbarik və teala istəyir desin ki, yəni mən bu şəhəri şəhər eləyən, yəni insanların diqqətin, insanların fikrin Peyğəmbərə tərəf yönəldir. Yəni Peyğəmbərin nə qədər əzəmətli olmasın istəyir bizlərə çatdırsın. Allah buna görə and içir. Yəni istəyir desin ki, Allah buna görə bura şəhərdir. Və illa Məkkəni biz, əgər Məkkə şəhərin coğrafi nöqtəyi nəzərdən istəsək araşdıraq, elə bir əlverişli havasına, suyuna, mümbütünə və meşəsinə, dağına filanına, yəni səhrasına, buna görə elə də əlverişli yaşayış üçün əlverişli bir yer deyil. Belə götürsək üçün elə gözəl yerlər var ki, mənzərəli yerlər, bu öz yerində. Bəs Məkkənin bu cür olmaqlığı, elə də müqəddəs olmaqlığı o Peyğəmbərin və Peyğəmbərlərin o şəhərdə gəzməliyinə xatirdir ki, Allah təbarik və teala buyurur, o şəhərə and içir. Yəni bir şəhər ki, nə gözəlliyi var, bir şəhər ki, nə mənzərəsi, seyr olunası mənzərəsi var, nə meşəsi var, nə dağı var, nə dənizi var, nə gölü var, elə bir mənzərəsi yoxdur. Bəs görün, Peyğəmbər nə qədər əzəmətli bir insandır ki, Allah Peyğəmbərin nə qədər əzəmətli olmaqlığını istəyir bizə çatdırsın, çox sadə və loru dildə buyurur ki, mən Peyğəmbərə görə and içirəm, bu şəhərə görə and içmirəm. Bəs Peyğəmbərin əzəmətini bizə çatdırmaq üçün Allah Subhanahu və Teala and içir. Və yaxud insana, nəfsə and içir. Yəni, nəfsin nə qədər əzəmətli, əhəmiyyətli olması. Çün insan iki boğuddan ibarətdir. İnsanın bir cismi var, bir də ruhu var. İnsanın insanlığı insanın ruhundadır. Sadəcə olaraq insan bu şəkli daşımaqlığı onun bu dünyada o ruhun eləyə bildiyi, bazara bildiyi işləri görməsi üçündür. İnsanın insanlığı deyil, insanın cismi deyil, insanın insanlığı insanın ruhudur. Çün həmən ruhu ki, insan bu torpağa, bu cəsəd torpağa qatışıb gedəndən də sonra insanın ruhu yaşayır. Ümumiyyətlə, ruha ölüm yoxdur, ruhda məhdudiyyət yoxdur. Ruh böyükdür və əzəmətlidir. Allah onun əzəmətli olmalığını istəyir, çatdırsın. Allah Qur'an-ı Kerimdə and içir. Və yaxud Allah 11 dəfə and içərək günəşə, aya gəlir, istəyir bir dənə mühüm, əhəmiyyətli bir məsələni çatdırsın, deyir ki, and olsun bunlara, and olsun buna, and olsun buna ki, həqiqətən bir insan öz nəfsin paklayarsa, yəni insan günahdan özünü saxlayarsa, o insan nicat əhlidir, yolun tapanlardandır. Amma yox, bunun əksi olaraq bir insan öz nəfsin, yəni and içir ki, Allah ya əgər nəfsin paklamasa, əlbəttə nicat əhli olmayacaq, o yolu tapanlardan olmayacaq. Allah təbarik və teala buna görə and içir. Və yaxud İncilə, daşa, zeytuna, orada gəzən Peyğəmbərə xatir and içir. Görün, Peyğəmbərin əzəmətli olmasın, Allah təbarik və teala istəyir biz insanlara çatdırsın. Bəs Allahın and içməkliyi Quran-ı Kərimdə, and içməkliyində istəyir bizə əhəmiyyətli bir mətləbi çatdırsın. Və yaxud da ki, alimlərimiz buyururlar, çünki biz insanlar bir-birimizin arasında, bir-birimizin arasında iki and içirik, yəni bir-birimizə bir məsələni başa salmaq üçün, əhəmiyyətli olmaq üçün and içirik, Allah da istəyir bizi başa salmaq üçün bizim tərzdə Allah təbarik və teala and içir. Və illa Allah təbarik və teala bu işlərdən münəzzəh və pakdır. Allahın ehtiyacı yoxdur and içməkliyidə. Çün hər bir şeyin yaradıcısı, hər bir şey yaranması Allah təbarik və teala'nın əlindədir və Xaliq odur və hər şeyi yaradan da odur. Ona görə də bütün bu işlərdən nədir? Ehtiyacsızdır. İndi isə növbəti sualımıza müraciət edək. Növbəti sualımız bundan ibarət ki, sual edirlər ki, bir kəsin boynunda qəza orucu olarsa, o insan müstəhəb oruc tuta bilər ya yox? Əlbəttə, qəza orucu olan insana şəriətimiz, yəni müctəhidlərimizin risalələrində də bu qeyd olunub ki, heç bir şəkildə icazə verilmir ki, müstəhəb oruc tutsun. Çün
Uruş tutmaqlıq ki, vacib Allahın vaciblərindəndir, furu-i dindir, dinimizin fərlərindəndir və dinimizin vacibatlarındandır və hər bir insan, mükəlləf bir insan bu həddi təklifə çatdı, gərək orucun tutsun. Əgər tutmadısa, müəyyən müddətdən sonra dərk elədi insan və yaxud yola qayıtdı, orucun tutdusa, gərək o biri tutmadığı illərin gərək qəzası neynəsin, orucun tutsun. Əgər o illərin, buraxdığı illərin qəzasını tutmasa, müstəhəb oruç tutmağa icazə verilmir. Yaxşı olar ki, insan birinci o qəzaların əda eləsin, əgər vaxt olarsa, bu qəzalarından sonra eləyə bilər insan neynəsin, oruç tutsun. İndi isə axırıncı sualımız və növbəti və axırıncı sualımıza müraciət edək. Sual edirlər ki, bir nəfər ki, iki yerdə, bir yeri ki vətən qərar verib və o biri yeri də özünə vətənidir və o biri yeri də vətən qərar verib və o adam ki gedir orada öz doğulduğu yerdən vətənində ki namazları bütövdür və gedəcəyi yeri ki biraz məsafəsi var orada da 10 gündən çox qalacaq qərar verib ki 10 gündən çox qalsın o yerdə də bu insanın namazı bütövdür və bu iki məsafənin arasında əgər namaz qılarsa bu iki məsafənin arasında bunun namazının hökmü nədir ki, bizdən sual edirlər. Əlbəttə, bu sualın cavabı bundan ibarətdir ki, birinci iki insanın vətənidir, doğulduğu yerdir və ora vətən sayılır. İnsanın namazı hər hansı bir şəkildə, surətdə namazı insanın nədir? Bütövdür. O iki qaldı, o qərar verdiyi yeri ki, səfərə çıxır, məsələn, uzaq bir səfərə çıxır və o səfərdə də o getdiyi şəhərdə, məntəqədə, məkanda, məskəndə ki, qalacaq, orada da qərar veribsə 10 gün orada qalacaq, orada da namazı nədir, bütövdür. Amma qaldı bu iki məsafənin arasında, əgər namazın vaxtı olarsa, azan verilərsə, namaz qılarsa, iki məsafənin, iki məskənin, iki məkanın arasında olan namaz vaxtı o həddi ki, əgərləri yaşadığı vətənində, yaşadığı şəhərdən 25 kilometr kənara çıxarsa və o şəhərdə çıxdığı 25 kilometr məsafədən sonra əgər namazın vaxtı olarsa, namazın insan orada qəsr qılacaq. Elə ki, yox, yetişdi, namazın vaxtı hələ var, yetişdi, öz, o qərar verdiyi yerə əgər çatarsa, orada 10 gün qalacaqsa, orada çatarsa, namazı orada bütöv qılacaq. Amma birdən mümkündür insan bu vətənindən çıxsın, getsin, o qərar verdiyi bir məkana gedərsə şəhərə, birdən yolda azanın da vaxtı olar, namaz vaxtı, namazın qılmazsa və namazı orada qəziyə gedərsə, bunun namazın hökmü nədir? Əlbəttə, bunun namazın hökmü bundan ibarətdir ki, o iki qəzaya gedib o namaz, namazı iki qəzaya gedib, çünki qəsr qılmalı idi, müsafir hökmündə idi, gəldiyi, qaldığı, gəlib yetişdiyi o vətəndə və yaxud o şəhərdə o namazının qəzasını da qəsr kimi qılacaq. Bəs hər iki məkanda, birinci məkan iki vətənidir, ikinci məkan 10 gündən çox qaldığı qərar verib, o iki vətən hər ikisində insanın namazı bütövdür. Amma ikisinin arasında olarsa, məsafə uzun olarsa, namazın vaxtı girərsə, orada namazın qəsir qılacaq. Əgər qılmazsa, qəzaya gedərsə, gedib yetişdikdən sonra namazının qəzasını qılacaq, amma qəsir formasında. İndi isə əziz tamaşaçılarımız, verilişimiz sona çatdı. Allahın amanında qalın. İnşallah gələn verilişlərdə görüşmək ümidi ilə sizdən ayrılırıq. Sağ olun, Allahın amanında qalın.